Tamam, başlayalım uşaqlar. Yaxşı. Faiz məsələləri, hissə məsələləri bunları eləyəcəyik. Nisbəti elədik. Bir de tənasüb eləmişik. Sıralamada yoxdur. Yaxşı. Dokuzuncu mövzudayıq. Mövzumuz faizdir. Dəfə məsələlərinin də əlaqəli olduğuna görə bu sualı bura qoymuşum. Hər halda ki, daha çox sual gəlib. Uşaqlar, hamısına baxa bilməmişəm faizlə əlaqəli qəbullara. Ona görə burada biri görsənir. Amma zənnimcə hər il bir dənə olur yəni. Faizlə əlaqəli hər il bir dənə sual olur. Çox da çətin olmur. Hətta tam əksinə çox rahat olur. Çox rahat olur. Yaxşı, indi bu sualdan başlayaq. Çox asan sualdır. Gülməli bir sualdır. Bəli, B ədədi 70-dən 6 və kiçikdir. Deyir, B ədədini tapın. Valla, nə deyəsən? Nədir uşaqlar cavab? Düzgün cavab da 70-ni 12. yükləməliyik. 6, 12. 12. Düzgün cavab da yoxdur. Biraz garip oldu. Təəssüf, təəssüf. Həmişə deyirik, yeni olanlar üstə deyək. Bu müəllimlər bunu yazıblar, oradan götürmüşük. Çox diqqət eləməmişəm cavablarına. Düzgün cevap yoxdur. Hiçbir şey. Müəllim, bu sual buraxılışa düşüb. Bəli, bu sual buraxılışa düşüb 2020'de. Tabii ki, böyle sert cevabından düşmüyüb. Da indi bilirsiniz. Hədi. Uşaqlar buraxılışdan çıxandan sonra sualları deyirlər müəllimlərə ki, belə suallar var. Onlar da yazırlar. Düzəlişləri eləyirlər. İndi cevabı düzgün cevaba diqqət eləməyiblər. Düşmüyüb ora. Belə düşübdür. Şaşılacaq bir şey yoxdur. Yani. Siz biz də qəbulları işlərində görürük də belə asan suallar da olur arada bir. Bəli. İndi faizə keçək uşaqlar. Burada yenə 10 dənə modelimiz var. Biraz sürətli şəkildə təkrar eləyək. Hamısını. Model 1. Bəli. Buradakı məsələ nədir bu modeldə? Ədədin faizini tapmaq. Bilirik ki, A ədədinin B faizini tapmaq üçün ne edirdik biz? A'nı vururduk B'ye. A'nı vururduk B'ye. Neyse. Bölürdü neçə uşaqlar? 100'e. A'nı vururduk B'ye. Bölürdü 100'e. Bu şəkildə A'nın B faizi tapılırdı. İndi birinci sualda deyir 60'ın 50 faizi. Külahan ilə başlamışken devam edə geçsin. Tamam benim. 60'ın 50 faizi cevap 30. Bəli, 60 vur 50, bölünsün 100, Vur 50. cavabları olacaqdır. 30. 30. Sonra. 60, 80 vur 40 bölü 100 eləyir 32. Bəli. İkinci 50 vur cavabı. 25 bölü 100. 50 vur 25 bölü 100, 22 tam onda 5. Bəli. Sonra 120'nin 3'te 2 faizini tapın. 120 Müəllim, vurulsun 3'te 2. 12 tam onda 5 olmalı değildi. 3. Bəli. Dörtte biridir. Düzdür. 12, 13. Bəli. Teşekkürler. 12 tam onda 5. Vurulsun bir de yüzde bir değil mi? Yani üçte ikiye vurup yüze Bəli, bölmeliydi. bəli. Ne 100'e olacak? vurayım. Ne olacak? 80. 80. Suya eləməz axı 80. Nerede 80? Yüze de bölürsen axı. Ehtiyatlı olaq da. Sen üçte Hı, iki bəli, hissəsini tapın. sıfırı. Üçte iki hissəsi 80. Yani, zaten Bəli, normal bəli. sual burada Onu da 100'e bilinmeli. bölmeliyik. Yani bunlar 2. 6. sınıflar üstüne olan suallar da sadə sadə şeyler. 5. 44 vur 25 bölü 100. Ne alacak? 11. 11. Bəli, 11. aldığında. 55 vur 20 bölü 100. Yine 11. Aha. 100 vur 5.
böl 100 vur 55. Aha. 100 vur 17 vur. 100 vur 17 17, böl 43 ve 3. Şimdi burada 43, esas dikkat edilen odur ki 100'ün A faizi elə A'dır. Ve bu sebepten biz sualların bir çoxunda her hansı bir ədəd götürə biliriksə, o ədədə həmişə nə seçməyə özen göstərik? 100 seçməyə özen göstərik. Həmin ədədi 100 seçək, daha rahat olsun. Burada bayaqçı məsələnin tərsini eləyəcək. Burada nə deyir? İkinci Rafida 40% 32 olan ədəd. Necə tapılır 40, A faizi 100, B olan ədəd? Bəli. 100-ə vurub B-yə bölürük. Tam deyək. Məsələn, A faizi B olan ədədini... A böl B vur 100. Ya olur mu? Elə şey olar. Ya. Nə olar düşün? Yox, B vurulsun 100 bölünsün. Olmadı, belə olmaz axı. Sən də belə eləyəndən sonra nə oldu ki? 40 faizi 32 olan ədəd hər şeyi qoy kənara və həmin ədədə x denən. X'in 40 faizi 32'dir. Nədir ki x'in 40 faizi? Ya, x vur 40 böl 100 bərabərdir 32'ye. Sən buradan x'i çəksən 32 vur 100 böl 40 olacaqdır. Elə suallar. Davam elə. Oxu da. Otuz iki vur yüz bölümü. Bunun cevabı 80 eləyər. Sonra. Zeynep davam elə. Burada olur 32 vurulsun, 100 bölünsün 20. 32 5'ə vurulur. Səhnəmimizi 160 alın. Bəli. Üçüncüsündə 2 vurulsun, 100 bölünsün 10. 20 eliye. Yani. Dördüncüsünde 3 vurulsun 100 bölünsün 50. 350'ye bölürük 6 eliye. Yani. Beşincisinde 35 vurulsun 100 bölünsün 70. 50. Yani, 50 eliyir. Ve sayır da bu şekilde uzanıp gider. Onlar artık isteyenler özleri yoklayarlar özlerini. O kadar da üstünde durmağa değmez. Çok rahat mesela. Bəli, üçüncü model. Altmış ədədi 40'ın neçə faizidir? 60, 40'ın neçə faizidir? Bu neçəyə tutaq ki, bir x deyək. 60, 40'ın x faizidir. Yəni, 60 bərabərdir 40 vurulsun. X bölünsün 100'ə. Buradan biz x'i tapmaq üçün necə taparıq? X bərabərdir 60 bölünsün 40 vurulsun 100'dür. Bu da eləyər neçə? 150. Ümumiyyətlə, A, B'nin neçə faizidir desə, olur A böl B vurulsun 100. Yəni, hətta belə bir açıqlama eləsə, A, B'nin hansı hissəsidir? A böl B hissəsidir da. A, B'nin hansı hissəsidir? A böl B. Bu hissəni də faizə çevirəndə onu 100'ə vurmalıydıq. Onu olacaq A böl B vur 100. Onda ikinci sualdan etibarən bu yeni öyrəndiyimizdən davam edək. 60'ın neçə faizi 40'dır? Əslində bu 40-60'ın neçə faizidir sualıyla eyni sualdır. 40-60'ın neçə faizidir? 40 bölünsün 60, vurulsun 100. Cavab deyəcək neçə? 200 bölünsün 3 faizi deyir və s. Bəli, üçüncü sual. Həsən, davam edin. Deməli, 80 ədədi 20'nin neçə faizidir deyir. Burada 20 böl 80 vurucusu olacaq, 25 faizi. Xeyr, 20 sənə demir axı 80-in neçə faizi? Sən də 80-20-nin neçə faizidir? Onda 20 vur x bölü 100 bərabərdir 80-ə. 80 bölü 20 vur 100 da A B-nin neçə faizidir? A böl B vur 100. A B-nin neçə faizidir? A böl B vur 100. Da bu bir şeydə əzbərləyin keçsin də. Da bu çox rahat da axı. Elə bir soruşur adını deyirsən, bir də kimliyimdən baxım adımı deyilmək. Bu qədər olmaz axı, bəzi şeylər əzbərləmək lazımdır. Yəni, çox rahat tapmaq üçün. Davam elə. Deməli, 20 ədədi 80-in neçə faizdir? Bu 25 faizi olacaq. 20 böl 80, vurulsun 100. Yəni, o da 25. Sonra? 60 ədədi 100-ün neçə faizidir? 60 böl 100 vur 100, 60 faiz. Bəli.
Sonra 7 ədədi 100'ün neçə faizidir? 7. Bəli, 7 faizi. 15 ədədi 60'ın neçə faizidir? 25. 15 böl 60 vur 100, o da 25 faiz. 60'ın neçə faizi 15'tir? 60'ın neçə faizi 15'tir? 25 faizi. Yani bu eyni sualda fərqli soruşma şəklinde Bəli. bir de eyni sualda. 60'ın 15 faiz nesidir? 60 15 bölü 100 oradan çıxır. Bəli, 60 vurulsun 15 bölünsün 100. 9. Neçə? 9. 9, 9. Ha, 9. Galiba. Tamam. Dördüncü model. Ramazan. 60'ın 20 faizini azaldın. 20 faiz azaldın. Ben. Benim burada 60'ın 80 faizini tapmaq olar. Yoxsa Əgər olar elə də olar ya da elə 60'dan çıxarıq 60 60'ın faizi. Yəni 60 vur 20 bölünsün ha, nəyi? 60 olsun 20 bölünsün 100. Bəli, o da nə eləyər? 92. 12 Bəli. Yəni 12 12'ye 20 48 faiz, eləyir. 20 faiz 48. azaldın, 60'ın 20 faizini taparıq, sonra 60'dan onu çıxarıq. Ya da Ha. bəli, birbaşa 60'ın 80 faizini də tapa bilərik. İkinci. 70'i 30 faiz azaldın. Burada elə 70'den çıxacak. 70 vurulsun, 30 bölünsün, 70 vur 30 bölünsün 100. Onlar gelir. Qalar 3. 21, 20. 49. 90'ı 40 faiz azaldın. 90'dan çıxacak. 90 vur, 40 bölünsün 100. Bu da eləyəcək 36 40 4 44 44. Hadi. 54. ay 54 54 eləyəcək. Aha, dördüncü. 80'i 50 faiz artırın. Yani 80 üstüne gelmesin. 80 vur 50 bölünsün 100. 5'e kestim O da eləyəcək. birbaşa. 4'teydi. 40'ı 70 faiz Ha, 40'ı artırın. 40'ın 70. üstüne gelirik. 40 vurulsun 70 bölünsün 100. Yani 40'ın üstüne gelirik 28, 68 vesaire. 68. Ha. Aydın Ya mesela. da benim 40'ın 170 faizini tapa bilərik de Olar. orada. Bəli. 40'ın 170 faizini tapmağının da ora getmək olar. Əlli ikən 40 olan ədəd neçə faiz azalmışdır? Ədəd 50 imiş, 50 imiş, 40 neçə? Transfer Olar, o da olar. 50 imiş olduq 40. Yəni neçə vahid azalıb? Vahid olaraq baxanda 10 vahid azalıb. 10 vahid. Bəs neçə faiz azalıb? Biz tapmalıyıq ki, bu 10 əllinin neçə faizidir? Bildiniz? Yəni 10 vahid azala bax. 10 əllinin neçə faiz? Nədə tapırdıq 10 əllinin neçə faizidir? 10 bölünsün 50, vurulsun 100. Bu da nə eləyər? 20 faiz. Deməli, 50-ni 20 faiz azaltmalıyam ki, 40 alım. Aydındır. Təbii ki, 100 olanda bu iş asandır. Tutaq ki, ədəd 100'dür. Olubdu neçə? 97. Aydın məsələdir ki, burada 3 vahid azalıb. Bayaq öyrəndi axı. Elə 300'ün 3 faizidir. Deməli, elə 3 faiz azalıb. Bunda biz bir çox sualda başlanğıc qiyməti 100 götürməklə rahat iş görə bilərik. Yəni başlanğıc qiyməti 100 götürsək, 100'ü 95 oldu. Deməli 5% azalıb. 100'ü 101 oldu. Deməli 1% artıb. O şəkildə 100 götürmək çox işimizə yarayacaq. Məsələn, 3-cü sualda 100'ü 93 olub. Deməli nə olubdu? Neçə faiz azalıb? 7 7 faiz azalıb. Bəli. 40 ikən 30 olan ədəd neçə faiz azalmışdır? Yenə 40 imiş, 25 30, 10 vahid azalıb. 25 Doğru mu? 10 vahid. Ama ben tapmalıyam ki bu 10 40'a neçə faizidir? Ona göre onu bölməliyəm 40'a, vurmalıyam neçəyə? 100'e. Bu da bəli nə olacaqdır? 25 olacaqdır. 80 ikən 120 olub. 80 imiş olub 120. Neçə vahid 50 artıb? faiz artıb. Bəli 40 vahid artıb. İndi mən tapmalıyam ki bu 40 80'e neçə faizidir?
O zaman 40'ı bölməliyəm 80-ə, vurmalıyam neçə uşaqlar 100-ə. Bu da nə olacaqdır təbii ki? 50% olacaqdır. Aydındır? Bəli. Bəli. 6-cı sual. Biraz daha sürətlənək uşaqlar. Yasin, birinci. Cəfər. Deməli, bizi 80% hissəyə çevirin. Deməli, 80 böləcəyik. Bəli, bəli, bəli. 80 böləcəyik. Olaca. 0,8. İkinci. 25% hissəyə çevirin. 0,125. Yəni, 4-də 1 hissə deməkdir. Bu düzdür mü? Bəli. Üçüncü. 3-də 0,2. Yəni, 5-də 1. Bəli. Dördüncü. Sonra 0,5. Bəli, 50-ni böləcək 100-ə. 0,5. Yəni, 2-də 1. Yəni, yarım. 2-də 1. İkinci. 0,1. O da ki, 10-da 1. 10-da 1. Aferin. Altıncı. 2-də 1. Olacaq 50. Bəli, bu da... Salam, müəllimizə. Sağ ol, Niyan. Sən necəsən? Bağışlayın, müəllim. Görməmişəm. Olar, problem deyil. 8. 7 qaldı. Olacaq 20-40. Bəli, 5-də 2-ni vuracaq 100-ə. Nə olacaq? 40%. Bəli. 0,8 hissəsini faiz ifadə edin. Bu da 100-ə böl 100-ə böləcəyi olacaq 0 tam tam tərsi. Yox, vuracaq vuracaq 100-ə olacaq 0,8 faiz. Afərin. Bəli. Sonra 7-ci sual. Nihat, birinci. 4 dəfə azaltmaq, neçə faiz azaltmaqdır? 4 dəfə azaltmaq, neçə faiz azaltmaqdır? Deməli, 100-ü 4-ə böləcəyik, o da 25. Aha, cavab nədir onda? 75% yani azaltmaqdır. Sən 100-ü 4-ə böldün, iş bitmədi ki. 100-üdür, oldu 25. Yani. Deməli, 75% azaldı da. Onda birinci cavabı nədir? Bəli. Buradan cavablar yazar. 75. Birinci cavabı 75. Bəli, ikini elə. Deməli, 100-dən 20-yə gəlirsə 80. Bəli, 100-üdür, 5-ə böldün oldu 20. Deməli, necə dəyişdi? 80% azaldı. İkinin cavabı 80. Davam elə. Bəli. Sonra deyir, 2 dəfə azaltma neçə faiz azaltmaqdır? 100-dən 50-yə gəlir, deməli 50%. Ay, sağ ol. Dördüncü. 100 bölünsün 1,125. 1,125. Bunu keçək, bəli. 5-ci. O da 12,5. Boş ver, hə, keçək onu. Keçək, 5. 3 dəfə artırma neçə faiz artırmaqdır? 200 faiz. 100-dən 300-ə gəlir, arada 200 qalır. Bəli, ədəd 100-üdür, 3 dəfə artır olur 300. 100-üdür, 300 olur. 200% artır. Bəli. Bəli, davam elə. Sonra deyir, 2 dəfə artırma neçə faiz artırmaqdır? 100%. Bəli. 100-dən 200-ə gəlir. Arada 100 qalır. Çox gözəl. 7. 7-də 57%. Biz sıralamanı qarışdırdıq. 57, bəli. 100-üdür, 157 oldu, 57%. 8. 8-də 1%. Bəli, elə bil 100-ü vururuq neçəyə? 100-ü vururuq. 1,100-də 1-ə, o verir 101. 100-üdür, 101 oldu, 1% artdı. 1% artdı. 10 dəfə azaltma neçə faiz azaltmaqdır? 90%. Çünki 100 idi olur 10, o da 90. 10-cu? 1% azaltmaq. 99% azaldı, oldu 1. Onda neçə dəfə azaldı? 100 99. 100 dəfə. Ha, bəli. Bəli. 100 dəfə azaldı. Bəli. Sonra 8-ci modelə baxırıq. Parsanın əvvəlcə 30%-ini, sonra qalanının 40%-ini. Biz bu tip suallarda həmişə nə edirik? Parsanı 100 götürürük. 100-ə 30%-ini kəsdilər, qaldı 70. Sonra qalanının 40%-i, 70-in 40% nədir? 28. 70-dən də 28-dən çıxanda 42. Deməli, başda 100 idi, geriyə nə qədər qaldı? 42-si qaldı. Soruşsa ki, neçə faizini işlətdilər? Cavabımız 58%-dir. Amma soruşur ki, neçə faizi qaldı? Cavab nədir uşaqlar? 42%-dir. Aydındır. İkinci,
Kvadratın tərəfini 40% artırsaq perimetri necə dəyişir? Birinci kvadratın perimetri P bərabərdir 4 kimi hesablanır. Yəni tərəfinə düz asılıdır. 40% artırmaq bayaq öyrəndik 1.4 dəfə artırmaqdır. Onda A'nı 1.4 dəfə artırsan P də 1.4 dəfə artar və cavab nədir? Elə 40% artar. Üçüncüyə baxırıq. Sahəsini soruşur. Sahə S bərabərdir A kvadratdır. Və deməli kvadratın tərəfi ilə kvadratik düz asılıdır onun sahəsi. 30% artırmaq 1.3 dəfə artırmaqdır. Əgər A'nı, yəni kvadratın tərəfini 1.3 dəfə artırırsa, onda onun sahəsi onun kvadratı dəfə, yəni 1.69 dəfə artır. 1.69 dəfə artmaqsa 69% artmaqdır. Bundan əvvəlki model ona aid idi. İki müsbət ədədin birini 10% artırıb, digərini 20% azaltsaq necə dəyişər? O iki müsbət ədədin hər birini 10 qəbul edək. 10 vurulsun 10, olacaqdır 100. Birini 10% artırsaq, onu 10% artırsaq olar 11. O birini 20% azaltsaq olar 8. Vursaq eləyər 88. Ədəd 100 idi, 88 oldu. Necə dəyişdi? 12% azaldı. Təbii ki, bu ədəd 100 olduğuna görə oldu. Yəni, ora 5-5 qoya bilmərsiniz. Onda səhv eləyərsiniz. Düzbucaqlığın enini 50% artırıb, uzunluğu 30% azaltsaq. Yenə düzbucaqlığın enini də, uzunluğunu da 10 seçirəm. 10 vur 10, nə edir uşaqlar? 100. Enini 50% artırsam, eləyər 15. Uzunluğunu 30% azaltsam, eləyər 7. 15 də 7-yə vuranda eləyər 105. 100 idi, 105 oldu. Necə dəyişdi? 5% artdı. Sual ola bilər ki, niyə onun seçdik? Fərqi yoxdur. Kvadratın özü də bir düzbucaqlıdır. Yəni onun tərəflərin bir-birinə bərabər seçmə bilərsiniz. Heç bir problem yoxdur. Sual olan yoxdur. 9-cu və 10-cu suallar. İndi vaxtımız yoxdur. Bundan sonraki mövzu sürət məsələləridir. 9 və 10-cu sualları uşaqlar o mövzuya keçməzdən əvvəl orada baxarıq. Çünki vaxtımız bitir. Tamam, dayandıraq burada.